Salam, niye yaptın gaga? Evet, sorun. Hoş geldin. Sağ ol, ne dersen? Çok sağ ol. Niye yaptın gaga? Min Sağ geçmeden biz bazımız salam diye efti. Aleyküm selam. Ben de ama salam diyelim. Sağ olsun. Çok sağ ol. Siz de sağ olun. Sağ ol, sağ ol. Çok sağ ol. Ne vardı yun vaziyette ne terdi? Ya sağ ol. Çok sağ ol. Sağ ol. Sağ ol, sağ ol. Çok sağ ol. Salam, akşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzun çəkilişinə başlamışıq. Bugünkü ikinci çəkilişimizdə əlaqə qardaşın həyətində gedən işlə bağlıdır. Artıq, dəyərli izləyicilər, əlaqə qardaşın evinin çöl hissəsinin emosiyası və evin polunun tam şilfovkası və laqlanması işi tam başa çatıbdır. Bugünlərim müşbih qardaşımızdan biz halallıq alıb və inşallah müşbih qardaşımızı yola salacaq və bir şad xəbər də sizlərin nəzərinə çatmaq istəyirəm. Deməli, bu günlərim adını çəkilməsini istəməyən Bakı şəhərindən bir qardaşımız bizlə telefon əlaqasında oldu. Qardaş zəh vurdu ki, gündüzün evinin tikilməsi üçün bir maşın mişar daşı yola salmışam. Gedib daşı qəbul edərsiniz. Daha doğrusu, yəni qardaş dedi, Bərdədə sürücüyə zəh vurmuşam mişar daşı. Deməli, bir maşın təxminən minə yaxın mişar daşdı. Hal-hazırda gündüz qardaşın həyətinə aparılıb, həmən qardaş, xeyirxah qardaşın göndərdiyi daş tökülübdür. Və bir nəfər şəxs isə 1000 rubl gündüz qardaş üçün göndərdi. İndi kitabımızda yazıb, elan edəcəyəm kimlər tərəfindən göndərilibdir. Üçlü qardaş, xəyəmşiyə söz verməmişdən əvvəl sizdən halallıq almaq istəyirəm. Allah sizi elimizdən, obamızdan əskik etməsin. Gözəl insan, xeyirxalq insan, mərhəmətli insan. Sağ ol, Allah köməyiniz olsun. Çox sağ ol sən də ki, yəni, bu işlərə özünü nizamlayırsan. Yəni, onun özü də böyük bir şərtdir. Və indi əlimizdən də gələn bu öbdə qardaş. Yəni, sağ olsun, uşaqlar da kömək elədi. Yəni, polun mən yondum, yəni, onlar özləri də kömək elədi. Qapılardakı, yəni, emosiyyə də özüm də kömək elədi. Əsasda onlar elədi, yəni emir seçdərin. Yəni belə lazımdır, yəni, millətimizə belə lazımdır ki, belə dəstək olaq, birbirimizə dəstək olaq. Nə qədər birbirimizə dəstək olsaq, bir o qədər də yəni, bizi, millətimizi istəməyənlər zəifləyəcək. Yəni, kömək lazımdır, həqiqətən də kömək lazımdır. O qədər yerlərə pul xərclənilir ki, yəni, yersiz yerlərə pul xərclənilir ki, amma elə bir dənə, misal, bir kasıbın birinə kömək eləmək, bir əziyyət çəkən körpənin birinə kömək eləmək, Allaha and olsun ki, hər iki dünyada xoşbaxtçılığı var. Bu dünyanın xoşbaxtçılığını görmürük, ahirət üçün görmürük, bu dünya üçün görürük ki, ya, biraz zəiflədik. Amma bu tərəfdən zəifləsən, o tərəfdən də irəli düşürsən, nə qədər irəli düşürsən. Yəni, mən arzu eləyirəm ki, Azərbaycan xalqının hamısı, yəni azərbaycanlılar, müsəlmanıq biz. Yəni, nə qədər lazımdır kömək əlimizdən, yəni əlimizdən gələn qədər köməklik eləyək, birimizə kömək eləyək. Sən də çox sağ ol ki, Erşən müəllim, yəni bu işləri görürsən, yəni vallahi bundan gözəl də iş yoxdur. Yəni mən belə başa düşürəm ki, pis iş görmürük. Yəni sən də pis iş görmürsən, biz də görmürük. Yəni kömək eləyənlər də pis iş görmürlər. And ola Allaha ki, düzdür, yaxşı, belə bir iş var ki, əgər bir iş görsənsə, savab bir iş görsənsə, onu kimsə bilirsə, savabdan gedir. İndi biz də niyə bizim savabımız əlimizdən də gelsin, heç olmasa biz də belə şeyləri təbliğ edirik ki, yaxşılığı təbliğ edirik. Yəni, yaxşılıq o təbliğ olunsun ki, bala, bizdən sonraki körpələrdə, yekələndə görsünlər ki, misal üçün, yaxşılıq belə olur. Onsa savabımız yox, savabımız əlimizdən çıxır. Deyir o sağ əl verdiyini, sol əl bilməməlidir. İndi bizim əlimizdən o savab çıxsa da, amma o, misal, YouTube-a baxanda hər bir insan, hər bir valideynin ürək açılığına baxsın ki, yəni insan həqiqətində belə olurmuş. Yəni mənim nə köməyim var ki, mən nə kömək eləyəm, yəni kömək eləyənlərdən söhbət gedir. Çox sağ olun, var olun, Allah köməyiniz olsun. Çox sağ ol, Məşədi qardaş, çox sağ ol, Allah razı olsun, Allah köməyiniz olsun. Deməli, dəyərli izləyicilər, evimizin çölünün emosiyasının bildiyiniz kimi vırılması üçün Cəllabatlı qardaşımız qeyd etmişdi ki, 200 manat vəsait göndərəcəm. İlk olaraq 100 manat vəsait göndərmişdi. 100 manat isə bugün göndəribdi qardaş. Deməli, bizim Məşədi Müşbih qardaşla burada gəlib çalışan qardaşlarımızın cəm şəkildə emosiyanın vırılması və
qapıların laqlanması ilə birgə hacı 200 manat elədir də. 200 manat elədir. Çox gözəl, çox gözəl. Yəni, deməli, elə bir ki, pul almadılar. Yəni, belə minnət kimi də olmasın, yəni aldılar, şükür, Allahın verdiyi ruzudur. Yəni, bərəkət, min bərəkət. Amma bekar yani ortaqda gəzəndən olacaqdı. Amma belə də götürəndə pis də deyər. Yəni bunlar üçün də yaxşı oldu. Allah razı olsun. Sizin üçün də yaxşı oldu ki. Deməli, Cəlləbadlı qardaşımız, əziz izləyicilər, göndərdiyi 100 manatı biz inşallah ayın 9-unda ümumiyyətlə Rusiyadan bizə göndərilən yardımları ayın 9-u, 8-i götürəcəyik. Hal-hazırda Rusiyada bayram üçün mahiyaların heç bir işləmir. Bütün göndərilən vəsaitlər hamısı deməli, həmən qardaşın kartındadır. Bir sözlə, əlaqə qardaşın evinə əlavə olaraq 100 manat da bir borç yazacaq. Çünki 200 manat ustaların, bəyək qeyd etdiyim kimi, zəhmət haqqıdır. Onun 100 manatını Cəlləbadlı qardaş göndərdi. Biz onu salmayacaq, yəni 100 manat artıq göndərilibdir. Ancaq yerdə qalan 100 manat isə əlaqə qardaşın evinə olan borcu yazacaq. Müşfiq qardaş, əziyyət çəkdin. Allah əziyyətini itirməsin və çəkdiyin əziyyətinin halallığını istəyirik. Halal, halal xoşlar olsun. Kimə nə köməklik eləyirsə, halal xoşlar olsun. Allah bizim Allah də əlimizdən gələn budur. Maddi cəhətdən kömək eləyə bilmiriksə, fiziki cəhətdən kömək eləməyə həmişə hazırıq. Allah razı olsun. Allah köməyin olsun və Xəyəm kişi xoş gəlmişsən. Sağ ol, sağ ol. Görülən işlərə arada gəl, bir baş çək, qiymət ver, gör necə işlər gedir. Başda çəkərik, ləb belə nətər lazımdır, nə yəni əlimizdən gələnə siz yemərik inşallah. Yaxşı olun. Allah canını sağ olasın. Yaxşı olun. Yaxşı başlayıb, yaxşı da bitirin. Allah canını sağ olasın. Üçlü qardaş, bunlar ay mişi, canın cənnəti. İndi bunlar aboydan sonra vurulur da. Hə, aboydan sonra. Hay yaşa, aboydan sonra vurulur. Elə bəhsə, mən səninlə telefondan danışanda dedim, Plintuslar da vurmuşuq. Mən öz-özümə fikirləşdim ki, axı Plintuslar aboydan sonra vurulur. Sən demə, lakın demişsən. Hə, çox gözəl. Qapılarımız da hazırdır da. Hə, çox gözəl, Allah razı olsun, Allah kömək olsun. Deməli, əziz izləyicilər, əziz qardaşlar, əgər gündüz qardaşın, deməli, bugün elə demək olar ki, birinci videomuzda bütün izləyicilərin şərhini oxumuşam. Yəni, orada demək olar ki, 90% şəxs, 90% insanlar gündüz qardaşın evinə tikilməsini yazırlar. Əgər gündüz qardaşın evini tikəsi olsa, biz fevral ayının birindən başlayacaq. Çünki hörgü ustamızda, Dionyamız ustamız əlində bəzi işlər var. Yəni, gündüz qardaşın evini tikəsi olsaq, dünyanın üstü tərəfindən tikiləcək. Çox gözəl. Aymış, əlin qolunu ağırmasın qardaş. Çox gözəl. Çox gözəl parıldayır. Müşvik, ay müşvik, bunlar asobu emosiya vurmaqdan təyirdir. Mən eləyirəm xala neyini qabıdır. Lazım olarsa, bak, bir tərəfə qoyarıq, iki səbər yəni, lazım olanda almarıq da, yəni istifadə eləyirəm. Ümumiyyətcə deyirəm, bəyək, dədə bu təsərrüfat uşağında da gördün. Burada da lazım deyil, yəni lazım olanda ustalara lazım olur. Qalsın burada da lazım olar, gəlim apararıq. Geçən, yaxşı olar ki, bax, belə şeylər var. Məsələn, bu xeyriyyət ilə məşğulsun. Məsələn, lapatqadı, məsələn, müəyyən şeylər var da. Yəni, onların hamısı işlərinə cəmlənə bir yerə. Məsələn, vanladı, rolikdi. Yəni, yola götürəm, iki səbər işlətmək olar. Bax, öyle. Çox düz, çox düz. Alaqa, nə zəhmət olmaz bura ki, bu, nədir, bu kant qurusun, yəqin sabah quruyacaq. O ustanı gətdi. Hə, adı nədir ustanın? Murad. Murad qardaş gətdi bu küçlərin, de bu durbaların vursun. Usta, evimizin o qədər gözəl rəngi var. Yəni ümumiyyətcə sağlığına qismət əlaqə qardaş. Yəni izləyicilərimiz də yazdırır ki, tikilən evin sənin səbəbinə, onların səbəbinə hamısını Allah ömürlərini uzun etsin. Hamını kim mahkum illə Allah canlarını sağ eləsin qardaş. Çox sağ ol. Demək olar ki, tikilən evlərin içində ən gözəli sağlığına qismət əlaqə qardaşın evi oldu. Çox sağ olun, Allah kömək edir. Çox sağ olun, Allah razı olsun.
Deməli, əzizlərə istərdim bu günlərim bizə göndərilən yardımlarla bağlı sizlərə məlumat verim. Deməli, 3 nəfər şəxs tərəfindən Rusiyadan bizə maddi yardım göndərilibdi. Deməli, iş yardımı göndərən qardaşımız Rusiyadan Gədəbəyli qardaşımızdır. 1000 rubl vəsait göndərib, 500 rubl xəyəmşi sənin üçün göndərib, 500 rubl mənim üçün. Növbəti yardımımızı Rusiyanın Minbot şəhərindən Gədəbəyli qardaşımız 1000 rubl Əlağa qardaş üçün göndəribdi. Sağ olsun, Allah canını sağ eləsin. Amin, inşallah. Və sonuncu 1000 rubl yardımımızı Sankt-Peterburq şəhərindən Qax rayonunun Qaçqa çay kəndindən Ramazan qardaşımız 1000 rubl Gündüz qardaş üçün göndəribdi. Allah qardaşların canını sağ eləsin, ömrünü uzun eləsin inşallah. Deməli, əzizləyicilər, Əlağa qardaşım, bəyək qeyd etdim, evinə 100 manat ustaların borcunun üstə boş gələcəyi. Bayaq birinci çəkilişimizdə izləyicimiz yazmış ki, orada hesablamanı düzgün etməmsən. Deməli, əziz izləyici, 555 manat Əlağanın köhnə borcu var idi. Üstədə gəldik 97 manat, 97 manat bərabərdir. 652 manat. İndi də üstə gələcək 100 manat. Bu deyir 752 manat. Deməli, minus 752 manat. İndi qardaşların göndərdiyi vəsaiti hələ ki, deməli, bu günlərim göndərdilər vəsaiti, 1000 rubulu çıxmamışam. Yəqin ki, sabahki çəkilişdə hesablayacağım. Sabaha qədər hansı vəsait gəlsə Əlağan şotuna, həmən 752 manatdan çıxacağım. Hal-hazırda, deməli, dünən də köçürmə edə bilməmişəm səhhətimlə bağlı. Deməli, dünənki siyahıya baxa, ayın 4-ünə görək Əlağaya maddi yardım göndərən olubdu. Xeyr, deməli, Əlağa qardaş üçün dünən maddi yardım göndərən olubdu. Deməli, bugün Qax rayon sakini göndəribdi, 1000 rubl. Yox, üzr istəyirəm, üzr istəyirəm. Deməli, Minvot şəhərindən Gədəbəyli qardaşımız göndəribdi, 1000 rubl. Sabahki çəkilişimizdə nə qədər vəsait gəlsə Əlağan şotuna, həmən vəsaitdən çıxacam, yəni bu 752 manatdan inşallah. Və həmişə sonda izləyicilərimizə nə ürək sözüm var? Sən qocalmışsan. Yox, heç. Birinci elə fürsətdən istifadə edeyim. Mənim bir həmin dostumdur, həmin sinif yoldaşım olub. Hacı Namik var, Zeynal. Sumqayıtda yaşayır. Onun günləri mad gündür, onu təbrik edirəm. Biz də təbrik edirik. Təbrik edirəm, elə bütün Sumqayıtlara da tanışlarım çoxdur da, hamısına da salam, bayramları da mübarək, təbrik edirəm, mübarək olsun hamısına. Və bir də ki, dənə deyək, Allah əl tutanların Allah Teala əlindən tutsun. Allah hamısının ömrümüzün eləsin. Bin nə bilmiş, özümüzə nə arzu edirəm, onlara da onu arzu edirəm. Allah hamısını xoşbəxt eləsin, ömrlərimi uzun eləsin, can sağlığı arzulayıram. Bu qədər. Bu qədər, bu qədər. Deyirəm bəlkə, xəyəmşir, bu Van Damın oğlunun sünnətlə bağlı burada bir çəkiliş var, ona baxaq görür. Bax, görür. Qubar nə o? Sağ ol, sağ ol. Bəlkə, səni verəmsən, o gün də zəhvaran telefonun bağlıdır. Burada döyüldüm ha, Amerika'ya gidip, Van Damın oğlunun sünnetine gitmişim. Ben ölüyorum. Seni? Beter keçti. Burası biraz benim için dil korçuluk oldu. Niye? Senin için de 25 Mart siyahıya pul saklamıştım. Dedim 20 Mart siyahıya düşürüm, 5 Mart'ta savaş veriyorum. Olabilir aşık çağırar, ne falan 5 Mart'ta. Görümde bir cinle onu çıkarttılar. Birinde Serdar ortacı idi. Bir tərəfində də Tarkan. Ay dedən. Onun ikisindən biri. Fikir verir. Amma mən Tarkanla şübhələnəndə, çünki pul olan o tərəfdə Tarkan oturmuşdu. Sən siyahıya da düşə bilmədin. Tövbe işim. Deyirəm, mənim oraya getməyim. Bu boşda yolu getdim Şivasına qədər dedim ki, muhabir 50 manat pul ver. O da dedi ki, İmkanım yoxdur. Da elə-elə də bir də təzənin gəmindən çıxdım gəlim. Öz gəmindən, şəxsi gəmindən? Hə, öz gəmindən. Belə? Öz
Sən gəmi sürəni kimdir? Gəmi sürənin? Əzadın nəvəsidir. Nədə? Kristofor Kalıb var, onu sən tanımasın. Onun nəvəsidir. Peki tanıdın mı? Maaşa işləyir gündəliyə. Maaşa işləyir gündəliyə. Yox, hey reysə. Elə mi? Hə. Sözü çox artı mənlə pul aldı. Hə. Çünki... Hə, o... Məlum, bu son bir həftədə baş verən bu isti hava ilə bağlı nə deyə bilərsiniz siz? Mən ya birinci dəfə də belə görmüş, yanvar fevral ayında belə isti olur. İndi bu isti nədirsə, mən gözüm Afrikada uzun müddət dərs demişəm. Nə dərsi, nədən? Universitetdə dərs demişəm. Hayat olsunlar, nə hayat olsunlar? Zazım mən hərə, orada da bak. Baxdım yoxdur, nə qabaq bekar orada, oturdum taksidə, taksi şoför idim, ay, bir saat, iki saat bir nəfər gəldi, oturdum adam beyni işləyirdi, indi, bu deyək, qabaq mənim, məsəl üçün, həftədə bir dəfə reysə edirdim İtaliyada da. İndi biznes o qədər artıb ki, sən onu heç belə, ümumiyyətcə, başımı qaşımağa da vaxtım olur. Papa qoymur, nə qaşımağa? Qəyəm ki, bu əlaqə, yəni ki, bu gəmizə sürə bilər də yüngül işləyir. Əlaqan aparasən o gəmilərin birində işləyir. Gedir, bir muşluzağınız adına düşəksən, əlaqə qoy. Oturub da revində işləyir, düz demirəm. Maşa deyibmişdən, mən aparasın aeroportayı, prava gəlirdim, nə oldu? Hədi yaşlarına soyuqa düşürəm, indi qabaq istəyir, gedin, yazarsın, düzələcək. Sifarişimi vermişəm. Onunla nə rahat olun, deyibmişəm, şey deyəcəm. Ay, xəyəm, bir şey. Deyirəm, bəlkə, bugünkü çəkilişimizi sonluğun sən başlayasan, deyəsən, bugünə olan çəkilişimiz sona çatdı. Deyəcəm, problemi. Bugünkü çəkilişimiz sona çatdı, Allah canınızı sağ eləsin, Allah hamınızı, nətər demək, ömrümüzü uzun eləsin, ondan işiniz o anda olsun, işiniz yax kimi geçsin, və səlam. Bütün Azərbaycanın millətimizə öz təşəkkürümüzü bildiririk, sağ olsunlar, Allah hamısını kömək olsun. Bizim millət əl tutan millətdir. Sağ olun, Allah əlinizi var eləsin. Amin. Əl tutmaq pis olsa, Həzrətə ələ heçə baxış kəsin əlindən tutmazdı. Yəni, əl tutmağa biz Həzrətə əldən öyrənmişiz. Yəni, biz tuta bilmirik, mənim özümdən söhbət gedir ki, mən hələ ki bilmirəm əl tutmaq nə deməkdir. Yəni, tutanlardan söhbət gedir. Əl tutmaq yaxşı işdir. Peyğəmbərdən sünnədir. Yəni, Peyğəmbərin əməlləridir, Həzrət Əlin əməlləridir. Əl tutmaq yaxşı şeydir, yaxşı işlərdir valla. Yəni, peşmançılığa heç keçəyəməz o əl tutmaq. Müşü, and olsun Allaha, bax, dəfələrlə olub ki, dəfələrlə. Bax, anında elə birinə bir 5 manat, 10 manat, 1 manat nəsə bir köməyim deyəkdir. Arası, and olsun Allaha 5-10 dəqiqə çəkdi. Ağla gəlməz bir insan tərəfindən elə bir bizə və mənə elə bir kömək olubdur. Yəni, bu işləri demirəm, iki ümumiyyətcə. İndi, ad çəkmirəm. Orəli Həzim Marketdən evə bir-iki dənə aynı onardım. Kənddən bir nəfər və pulu cibimə çıxartdım kasiya birinə. Bilət nəmin pişenizad almışdım, şirniyyətsə, konfetsə. Gördüm, elə bir üzümə baxır, pula baxır. Nəsə, evə bir 10 manatlıq, 15 manat idi. Bazarlıq elədim, 10 manat verdim kasıya, dedim qardaşa 10 manatlıq aynı 11 yerinə aparsam, şirniyyətsə. Nəsə, bu aynı 10 zat götdü, 5 dəqiqə, 3 dəqiqə, dedim geçsiniz, elə gedək, yoldaşda gedək kəndə. Sonra sadə edəcəm kimdir. Deməli, otduq maşına gəldik, bizi yaradan bir Allaha and olsun. Maşından bu elə bir düşəndə, düşüb gedəndə, mağa zəhk gəldi. Zəhk gəldi, Şəmkir sakin edin, dadını çəkməyəcəm, ola bilər ki, yəni, xətirinə deyə bilər. Şəmkir sakin edin, zəng elədi, dedi, Eşən, 200 manat bir göndərmişəm, 100 dollar bir,
200 manatı yardım edersen kime istesen, kime elə bir ehtiyacı varsa, 100 dolları sen özün için göndermişsin. Bak, anla ola bir uza Allah'a. Bizim oradan kendi gelmemiz 5 dakika çekmedi. 5 dakika Allah Teala yetirdi. Yani böyle işler çok olur. Bir dəfələrlə olubdu. Bak, dəfələrlə olubdu. Savab işler var. O dediğin epizod savab işlerin elə bir ki, hatır deyim, siqnalımızdır. Neyse bir savab işleri hatırlatmaq deməkdir. Yani indi bu dünyada onu dərk edirik. Ahirətdə də onun başqa zir, başqa bir aləmdə onu bir görəcəyik gözümüzdə. Yani o yaxşı savab işleri var. Bir də ki, onun böyründən sən, o dediğin adam böyründən düz keçib keçsəydi, nə fər olardı? Bir dənə də bir söhbət edəcəm, onu bir dəfə deyəmişəm. Belə üçlü qardaş yəqin ki, eşitməyibdir. Çünki birbaşa internet vasitəsindən deymişəm. Həmşi, yadına gəlib bir dəfə. Deməli, qurbanlıq günüdür. Qurbanlıq günüdür. Elə bir qurban kəsir, tariyyəlinin qapısında. Elə bir gedib səhər-səhər pay olmuşam qurban ətinə. Pul verib gəlmişəm, gözləyirəm, saat 11-12 arası kəsiləcək. Dükanı işlədən vaxtıdır. Dükanda da elə bir malım qutarıqdır. Siyahı yazmışam, təxminən 700-800 manatdır. Elə bir pul lazımdır ki, gedəm o malı gətirəm, haradasa bir 100 manat, 150 manat xeyrim olar. Amma pul yoxdur. Elə gözləyirəm, nə bilim, pensiyaya veriləndə elə bir alacaqlarımı yığam gətirəm. Nəysə, havada diskinliyirdi. Plətənin qıranda qızışırdım. Gördüm xəyəmşi, bax, bir tutan vardı xəyəmşi. Belə gəlir. Yürəm, ver tutadır, dedim tutadır, nə deyim. Nəysə bilir. Nəysə, şüşəni belə döydüm üçü. Şüşəni belə döydüm. Xəyəm gəldi, girdi içəri. Dedim, xəyəmşi, qurban ətinə pay olmuşsan? Dedi, yox. Dedim, elə yaxşı olmamışsan. Mən olmuşam, yarı böləri. Dedi, səyləmə. Dedim, o nə deməkdir? Yəni, nə fərqi var ya, bir kilo yemeyim, yarım kilo yiyeyim. Bax, yenə deyirəm, Allahın adı haqqı bilmirəm o heyvan kimə məxsusdur. O heyvanın pulu nə qədər eləyir. Yəni, səhər-səhərdə gedib hamı kimi mən də duzumu verib, adımı yazdırıb, gəlmişəm. Pulla veriblər də o ət. Qurban əti pulla. Elə bir, duz verirsən, adama da elə bir 10 manat düşür. Amma qanunu, sözünü unutma, yəni qanunu pulla qurban əti salimdir. Da bilmirəm. Elə bir sən özün kəstirirsən. İndi belə də elə bir qardaşlar 40 nəfər yığılıb bir heyvan alır da belə çıxır. Yəni tərəziyə qoyulmur. 40 nəfər yığılıb belə deyir. Bir zərəri olur. Nəysə elə bir xəyamla 5-10 dəqiqə oturmuşdum. Dedim elə gedək də nə bəlkə də heyvan kəsilir. Dedə gedək. Biz xəyamla tariyerin qapısına girəndə Adil dayı rəhmətli Gürşad dayı ilə Adil mən çağırdı qırağa. Dedi sağ 750 manat pul versəm bir həftədən sonra, gələn həftənin bir günü, qurban günü də 5-ci günüdür. Dedi, gələn həftənin bir günü verə bilərsən, dedim, niyə vermirəm, Allah sənin balanı sağlasın. Mal yazdırmışam, elə bir mal pul lazım ki, mal gətirəm, 150 manat xeyrim olsun. Dedi, yetiyyət. Allah. And olsun Allah, elə belə bir anlıq xəyala getdim, dedim, Allah'a qurban olum. Allah insanı hər an, hər bir saniyə belə izdir. Fikir ver, ha, qurban ətinin qurbanlı heyvanın pulunu elə bir mənim əlimə qismət elədi. Elə bir mən o bir həftə ərzində o pulla 2 dəfə mal gətdim. Yalan olmasın, bəlkə də 250 manat pul qazandım. Bir həftə ərzində pulu 2 dəfə verdim, oktoboya mal götdüm. Bax, cəmcəmi elə bir orada 5 manatlı ət düşdü də elə bir xəyam payına. 10 manatlı ət idi. Gətdim, böldüm. Yadına bəlkə də düşür. Niyə düşmürsün? Ata, sən nə tərdin? Düzünüz qaranlıq düşürük. Bebi yox. O Allahın ki o reisi var ya, eşəməlim. O reis var ya, Allahın sağ... Namışqan yansam işinimiz laka. Namışqan yansam... Çok qaranlıq düşürür. Yok, hissed eləməz. O deyilsəni Allah izləyir. Yani o Allahın istədiyi reisdəsən sən. Yani istədiyi yoldasan. O yoldan sən çıxanməzsən. Sən o yoldaydın ki, o əvvəlin o yoldaydın ki, büyünkü günə kim gəldi sən. Allah da Allah büyünkü günümüzdən sonraki, yani... Yəni, mümkündən sonraki günümüzü, aqibətimizi xeyr eləsin. Yəni, azmayaqdır. Yəni, yenə də düz yolumuzda olaq. Yəni, kim ət nə eləmişik, anasını sütü kimi halal olsun. Həyəmişik, Allah şahididir. Yəni, o tükanım işləyən vaxtı gücüm çatanı elə bir
gücüm nəyə çatdı kömək eləmişəm. Tək müəyyən adamlar olub da 5 manat, 10 manat. Bir dəfə bir aliyə bir baqaj xəyan bilir. Bir baqaj bazarı yığdım, maşını, taksini sardım. Baqajla kartof, soğan, yağ, qənd, pesox, düyü, vərməşir. Kətdə belə bir kasıb alə var. İndi oğlum acizən yer ki, sən dədəmə qurban əti versən başını kəsəcəm. Həmən alədir. Sığışdı mı da? Şir verdin. İndi öz şəxsi işidir, onu mən qınamıram. Nəysə, aynı onu göndərmişəm taksidən. Birə bir taksiyə deyib bunu kim göndərib? Deyib ki, bunu tonu göndərib. Götürüb zəmbirlərin hamısını tökmüş xəndəyə, suya. Suya tökmüş ki, mənə lazımdır. Mən o qardaşı tanımıram, mən bilmirəm, belə kimlə danışırsınız. Amma Allah Teala hər bir insana o qurbanlıq tikəsi halal bir tikədir. Allaha xoş gedən bir, yəni o ehsandır. Allah hər bir kəsə nəsib eləsin o qurbanlıq tikəni xeyirli ilə. Qurbanlıq tikəni qaytarmaq nədir zadnədir? Valla adam var ki, and olalı Allaha ki, adam var ki, yəni bizdə yəni namaz qılanlar var. Qurbanlıq tikəsinin adını eşləndə, nə bilməyik, onlar nə hallar keçirirlər. Ki, bir dəvə yadına gəlir, Şirvanda getdik, qaytardıları. Bax, onu mən söhbət elədim, bir namaz qılan bir qardaşımız vardı, ona söhbət elədim. Dediniz, onu verərdiniz mənə, olar. Qurbanlıq tikəsini, nə tər yox, onu boşda qaldı. Yəni, onu, o deyir, belə bir məsələ var, zərdilin. Zərgər bilərin, belə bir məsələ. Zərgər bilərin, zərgər bilərin. Sən yaxşı bilərsən. Mən bir söz deyim, bax, bəzi bizim izləyicilər mənə irad bildirir ki, qurban ətini əksər vaxtda eyni adamlara verirsən. Bax, onun da səbəbini deyim, bax, dəyərli izləyicilər, bir neçə dəfə olub ki, məsələn də yeni bir adama qurban əti vermişəm. Məsələn də təsadüf, baxmışam ki, vəziyyəti zəifdir. Qurban əti vermişəm. Ya oğlu, ya qardaşı, ya dədəsi zəng edir ki, oradan o video çıxar. Bir YouTube-da da video elədi ki, bir dənə hissəni oradan yəni mümkün deyil. Ya video pütöv silinməlidir. Pütöv silinməlidir video. Kəsib götürmək olur. Yəni qeyri-mümkündür. Qeyri-mümkündür. Yəni başım çox ağrılar çəkib, bax, həmən işlərə görə. Gedirsən, məsələn, qaraq bir kəndir də, istəyirsən ki, aparıb bunu bir qaraq bir kəndir eləsən. Aparırsan, əti verirsən, gəlirsən, videonu hazırlayıb, qoyursan efirə, bir də görürsən ki, zəh gəldi. Eşən, sən deyirəm, hə, o bəh bizə ət vermirsən, onu oradan çıxart. Başına dönürüm, ayağını atdırırım, onu, yox, onu çıxart. Acından ölmürsən, sən? Yalvarıram, ant bu, quran bu, onu mən nətə çıxardım oradan. Bəcə, maad ora pul göndərib, heyvan kəsilibdir. İndi onu çıxartmaq üçün gələk kimə ki, qurbanı qətirir, təzdən onu qaytar varasan, dəyirsən ki, təzdən bir qapı qalır, şübh olur. Amma məsələn, kənd adamı olanda bilirəm ki, bunda problem yoxdur, buna ət veririm. Bax, qapı bir qonşumuz var bizim, qapı bir qonşumuz. Bizlə küsürüdür, mənlə incir ki, ət vermirsən bizə. Deyirəm ki, verim də, ət sizə də verim, amma çəkilişlə bunu verməliyəm mən. Deyir, yox, çəkilişsiz deyir. Çəkilişlə verim. Vermişəm, 3 dəfə ət vermişəm. Amma deyirəm ki, kəstirən adam da bilməlidir ki, olmaz da, bunu mən çəkilsiz verə bilmirəm. Bunu elə bir, deyim ki, kəsdi yapardıq, 50 aliyə verdi, görülməlidir, kimə getdi, hansı evə getdi. Nəysə, əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzda sona çatdı. Xəyyəm Şirin şərəfinə, Hacı Məşədi Kəlbalaya, Müşfiq qardaşın şərəfinə. Bugünkü videomuza 2000 like versəniz, şad olarıq, daha da sabahları həvəslə durub çəkiliş çəkərik. Hal-hazırda yenə də möhkəm qızdırmadayım, yüksək temperaturdayım, ancaq ona baxmayaraq çəkilişimizi və öz işimi davam edirəm. İnşallah, ümid edirəm ki, dəyərli izləyicilər, bu ay, yəni bu il, bu il uğurumuz daha da gözəl olacaq, daha da İnşallah. Çox ailələri sevindirəcək. Məhz sizin kimi qəhrəman insanların sayəsində. Allah Azərbaycanımızı qorusun, Azərbaycanımızın mərd insanlarını, xeyirxalq insanlarını. Amin, inşallah. Gecəniz xeyirə qalsın, dəyərli qardaşlar.